İsraildə koronavirustan ölənlərin sayı artıb. Qalanews.com saytı xəbər verir ki, 91 yaşlı xəstə Wolfson xəstəxanasına vəfat edib. Daha əvvəl 67-88 yaş arası 5 xəstənin öldüyü barədə məlumat verilmişdi. Ölkənin Səhiyyə Nazirliyinin açıqlamasına görə İsraildə 2495 nəfər koronavirusa yolxub, 41 nəfərin vəziyyəti ağırdır. Xatırladaq ki, dünyada koronavirusa yolxanların sayı 414 minə çatıb. 18 mindən çox insan isə bu virustan həyatını itirib.